Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva özünün Instagram səhifəsində Prezident İlham Əliyevlə Füzuli, Zəngilan, Qubadlı, Laçın və Cəbrayıl rayonlarına etdiyi səfərlərin görüntülərini paylaşıb. Axar.az xəbər verir ki, Mehriban Əliyeva yazıb: "Əziz həmvətənlər, işğaldan azad olunmuş Füzuli, Zəngilan, Qubadlı, Laçın və Cəbrayıl rayonlarına etdiyimiz səfərlərin görüntülərini böyük məmnuniyyətlə sizinlə paylaşıram." Rusiya sülh məramlı qüvvələri Dağlıq Qarabağda növbəti dəfə hərbi təlim keçiblər. Publika.az xəbər verir ki, bu barədə Sputnik Armeniya məlumat yayıb. Bildirilib ki, 50-yə yaxın hərbçinin cəlb edildiyi təlim Ağdərədə baş tutub. Təlimdə mina atanlardan və pulemyotlardan istifadə olunub. Xatırladaq ki, sülh məramlılar sonuncu dəfə fevralın 3-də hərbi təlim keçmişdilər. Ermənistanda yoxsulluğun səviyyəsi 2020-ci ildə 30%-ə çatıb. Əhalinin alıcılıq qabiliyyəti 5-6 dəfə azalıb. Publika.az xəbər verir ki, bu barədə yerli mətbuat Ermənistanın Əmək və Sosial Məsələlər üzrə Nazirinin sabiq müavini Tadevos Avetisyana istinadla məlumat yayıb. Avetisyan bildirir ki, başnazir Nikol Paşinyan 2020-ci ili ölkəni çiçəklənmə ilə adlandırmaqla xalqı aldadır və alçaldır. Onun sözlərinə görə, ölkə əhalisinin sosial vəziyyəti ilbəil ağırlaşır. 2018-ci ildə ölkə yoxsulluğunun səviyyəsi 23,5%, 2019-cu ildə 26,5% olduğu halda, ötən il 29,8% olub. Cari ildə isə bu rəqəm daha da böyüyəcək. Sabiq məmur Ermənistanın xarici dövlət borcunun da əsaslı dərəcədə artdığını bildirib. Onun sözlərinə görə Ermənistanın dövlət borcu 10 milyard ABŞ dollarına çatıb və ölkə artıq humanitar fəlakətlə üz-üzədir. Bura Qubadlı rayonunun Xəndək kəndidir. Burada da şiddətli döyüşlər gedib. Ordumuz düşməni buradan qovaraq məhv edərək bu ərazilərdə də azad etmişdi. Düşmən burada da qanunsuz olaraq məskunlaşmışdı. Belə şəraitdə yaşayıblar. Baxın, görün. Bunların yaşadıqları evləri it damından artıq deyil. Report xəbər verir ki, bu sözləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Qubadlı rayonunda səfərdə olarkən deyib. Mən o vaxt deyəndə ki, işğal edilmiş torpaqlarda ermənilər səfalət içində yaşayırlar. Bax, bunu nəzərdə tuturdum. Aclıq, səfalət, qanunsuzluq hökm sürürdü. Belə yollardan istifadə edirdilər. Bu işıq dirəklərini biz torpaqları azad edəndən sonra çəkdik, deyə dövlət başçısı bildirib. Dövlət başçısının video görüntülərini Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva özünün Instagram səhifəsində paylaşıb. Bugündən Bakı və Sumqayıt şəhərlərində, Abşeron rayonunda yerləşən ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq mərhələsində tədris həftədə 2 dəfə, ibtidai təhsil səviyyəsində 1-4-cü siniflərdə həftədə 3 dəfə, ümumi orta təhsil səviyyəsində 5-9-cu siniflərdə həftədə 2 dəfə olmaqla bərpa olunur. Report xəbər verir ki, bugün həmçinin xüsusi məktəblər 1-9-cu siniflərdə həftədə 5 dəfə olmaqla tədrisini davam etdirəcək. Qeyd edək ki, fevralın 1-dən ümumi təhsil müəssisələrində ibtidai siniflər və məktəbə hazırlıq qrupları üzrə ənənəvi təhsil bərpa olunub. Hazırda təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin inkişafının təşkilinin müvəqqəti qaydalarına uyğun olaraq təşkil edilirdi. Təhsil müəssisələrində koronavirus infeksiyasına qarşı şagirdlərin və məktəbin pedaqoji heyətinin daha etibarlı qorunması üçün sanitar-epidemioloji vəziyyətdən irəli gələn tələblərə ciddi əməl olunur və müvafiq qaydaların icrası ilə bağlı mütəmadi monitorinqlər aparılır. Azərbaycanda icra hakimiyyəti strukturlarının korrupsiyalaşması yeni xəbər deyil, lakin hərdən ayrı-ayrı rayonların icra hakimiyyətlərində baş verən hadisələrlə bağlı elə məlumatlar daxil olur ki, sanki söhbətin hansısa dövlət qurumundan deyil, kriminal təşkilatdan getdiyinə dair təsəvvür yaranır. Nukamit.az xəbər verir ki, redaksiyamıza Tərtər rayonundan daxil olan bir məlumatda iddia olunur ki, rayonun icra başçısı Müstəqim Məmmədov öz tələbə yoldaşı və sağ əli sayılan Tərtər rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin böyük məsləhətçisi Şahin Fətəliyev tərəfindən iri məbləğdə ziyana salınıb. Bildirilir ki, bir sahibkara satılan torpağın 250 min manat ödənişi təhvil alınması üçün Tərtər rayon Xoruzlu kəndinə göndərilən Şahin Fətəliyev bu vəsaiti təhvil aldıqdan sonra
rayonu tərk edib və Rusiyaya qaçıb. Məlumatda qeyd olunur ki, bu hadisədən Tərtərdə az qala hamının xəbəri var. Mənbə həmçinin iddia edir ki, rayonun müharibə zamanı zərər görən ticarət obyektlərinə ayrılan vəsaitlərində bir qismi sözü gedən şəxs tərəfindən mənimsənilib. Həmin obyektlər arasında başçının şəxsi obyektləri də var. Bu obyektlərdən Şahin Fətəliyevin və başçının qeyri-rəsmi köməkçisi Turanə Məmmədzadənin ailə üzvlərinin adına olanlar da olduğu üçün təqdim edilən ödəniş kartlarının Şahin Fətəliyev tərəfindən nağdlaşdırılaraq pulun başçıya təhvil verilməsi tapşırılıb. Lakin bu vəsaitlər də onun tərəfindən mənimsənilib. Məlumatda qeyd olunur ki, bu hadisələrdən şoka düşən başçı günlərdir özünə gələ bilmir. Bəsitçay Dövlət Təbiət Qoruğunda çınar ağaclarını əkdik. Bəsitçay Dövlət Təbiət Qoruğu 1974-cü ildə Ulu Öndər Heydər Əliyevin tapşırığı ilə yaradılmışdı və 100 hektardan çox sahədə unikal çınar ağacları orada dövlət tərəfindən qorunurdu. Bu unikal çınar ağacları meşəsi idi. İşğaldan sonra mənfur düşmən çınarların böyük hissəsini kəsib, doğrayıb, talayıb və yandırıb. Erməni vandalizminin növbəti əlaməti idi və bugün Bəsitçay Dövlət Təbiət Qoruğunun bərpasına start verildi. Axar Nöqtaz xəbər verir ki, bu sözləri Zəngilan rayonuna səfər edən Azərbaycan Respublikasının prezidenti İlham Əliyev deyib. Biz bu qoruğu bərpa edəcək və əlbəttə ki, orada kəsilmiş ağacların yaşı hardasa 200-300 ilə bərabər idi. Ancaq hər halda öz borcumuzu yerinə yetirdik. Eyni zamanda Bəsitçaya da balıqları buraxdıq. Bəsitçay çox gözəl çaydır. Ümumiyyətlə bu bölgə çaylarla zəngindir. Tərtər çay, Xaçın çay, Bəsitçay, Bazar çay, Həkəri çayı və digər çaylar bundan sonra Azərbaycan xalqına xidmət edəcək. Mənfur düşmən işğal dövründə Tərtər çayın sularını da kəsmişdir və bir neçə rayonumuzda 100 min hektardan çox torpaq susuz qalmışdı. Bizə qarşı ekoloji terror törədilirdi deyə dövlət başçısı bildirib. Dövlət başçısının video görüntülərini Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva özünün Instagram səhifəsində paylaşıb. Qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva bugün Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar. Ermənistanda yüksək səviyyəli peşəkar diplomatların olmasına baxmayaraq erməni diplomatiyası indi ən çətin dövrünü yaşayır. Konkret Nöqtaz xəbər verir ki, bu sözləri İrəvan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin dekanı, türkiyolog Ruben Melkonyan Novostikə bildirib. Hələ diplomatiyanı kənara qoyaq. Ermənistan hakimiyyətində təsadüfi peyda olan insanların düşünülməmiş hərəkətləri nəticəsində bizim praktik olaraq bütün dövlət institutlarımız davamlı şəkildə zəifləyir. Belə bir hakimiyyətdən xüsusilə müharibədəki məğlubiyyətdən sonra xarici siyasətlə bağlı gəliz problemlərin effektiv həllini gözləməyə dəymir, Melkolyan qeyd edib. Həmin problemlər arasında o, saxta erməni soyqırma məsələsinin beynəlxalq səviyyədə tanınması prosesinin təşviş edilməsini xüsusi vurğulayıb. Melkoyanın fikrincə, İrəvanın xarici siyasətinin passivliyi nəticəsində artıq tərəfdaş ölkələrlə lazımi təsirli əlaqələri yoxdur. Bu xüsusda Ermənistanın yeni Xarici İşlər Naziri Ara Ayvazyanın Türkiyə ilə qarşı durmada erməni maraqlarını müdafiə etmək bacarığına erməni-türkiyoluq ciddi şübhə etdiyini söyləyib. Ayvazyanın bu yaxınlarda Ankaranın Ermənistanla sərhədləri bağlamaq üçün heç bir səbəbinin qalmadığı barədə verdiyi məlum açıqlamaya münasibət bildirən Melkulyan hesab edir ki, Türkiyə Ermənistanla diplomatik əlaqələr qurmağı yalnızca Qarabağ məsələsi ilə əlaqələndirmir. Türklər bizdən soyqırımın beynəlxalq səviyyədə tanınması ideyasından imtina etməyimizi və Türkiyənin ərazi bütövlüyünü tanımağımızı da tələb edirlər deyə o rəsmi Ankaranın tamamilə haqlı və normal tələblərinə tipik erməni həssaslığı ilə reaksiya verib. Sanki hərbi məğlubiyyətdən sonra tam iflasa doğru gedən və sərhədlərin açılmasına hamıdan çox ehtiyac duyan üzdən ıraq ölkə Ermənistan deyilmiş. Beləcə bu xəstə təfəkkürlü üzdən ıraq türkiyoloqun qənaətincə Türkiyə Ermənistanın dövlət institutlarının zəifləməsindən, hər şeydən öncə hərbi məğlubiyyətdən istifadə etməyə və fürsətdən həm də Ermənistanla erməni diasporunun münasibətlərini pozmağa, soyqırımın beynəlxalq səviyyədə tanınması prosesinin üstündən çarpaz xətt çəkməyə çalışır. Halbuki erməni xalqının bəlalarının kökündə müstəsna olaraq elə Türkiyə və Azərbaycanla əlaqələrin qurulmasına daima əngəl olan diaspor dayanır.
Hazırda müşahidə etdiyimiz tendensiya stabilləşməni göstərir. Artıq infeksiya nəzarət altındadır və stabilləşib. Mütəxəssislərin və şəxsəmənin fikrimcə, kəskin hansısa dəyişikliklərin edilməsi və ya yumşaldılmalara gedilməsi hələlik tezdir. Publika Nöqtaz xəbər verir ki, bunu Səhiyyə Nazirliyi yanında İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdiri Nabil Seyidov bildirib. O əlavə edib ki, artıq ali təhsil və orta məktəblərin yuxarı sinif şagirdlərinin tədrisinə də başlanılıb. Bu da yeni yumşaldılma tədbiridir. Bunun effektini müəyyən müddət ərzində öyrənməli və təhlil etməliyik. Bununla bağlı çox ciddi problemlər gözləmirik. Bunu bizə Amerika Birləşmiş Ştatında və Avropada aparılan tədqiqatlar deməyə əsas verir. Aparılan araşdırmalar göstərir ki, uşaqlar məktəb və məktəbə qədər müəssisələrdə yoluxmuş olurlarsa, müəllim heyətinin yoluxma riski çox aşağıdır. Müəllimlərin yoluxması onların ailə üzvlərinin də evdə yoluxması ilə daha çox bağlıdır. Azərbaycanda bir çox peşə sahiblərinin dolanışıq yeri toylar və digər şadlıq mərasimlərdir. Şadlıq evlərində çalışan xidmət personalı, aşbazlar, fotoqraflar, dərzilər, kirayə paltar, avtomobil xidmətlərində çalışanlar, musiqiçilər və digər sənət sahibləri toylarla dolanır. Lakin təxminən bir ildir ki, koronavirus pandemiyası ilə əlaqədar tətbiq edilmiş karantin tədbirlərinə görə toylar keçirilmir. Bir sıra ekspertlər hesab edir ki, iqtisadiyyatı canlandırmaq üçün toyların bərpası vacib şərtdir. Konkret Nöqtaz xəbər verir ki, Azərbaycan Həkimlər Birliyi İdarə Heyətinin üzvü, Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasının Şüa Diagnostikası Şöbəsinin müdiri radioloq Aydın Əliyev cəbhə.info açıqlamasında karantin tədbirlərinin yumşaldılmasını mümkün hesab edib. Ötən ilin mart ayından tətbiq edilən, bəzi aylarda daha da sərtləşdirilən və bəzi aylarda isə nisbətən yumşaldılan karantin rejimləri ilə əlaqədar bir çox insanların çalışdığı sahələrin fəaliyyətinə icazə verilməyib. Onlardan bəzilərinin fəaliyyətinə icazə verilib, bəzi sahələrdə isə karantin rejimi davam edir. Hal-hazırda toy və nişan şənliklərinin keçirilməsinə, iri ticarət mərkəzləri və metronun fəaliyyətinə icazə verilmir. Eləcə də açıq havada maska geyinilməsi tələb edilir. Bununla bağlı bir çox insanlar narazıdırlar. Pandemiya dövründə minlərlə insan, o cümlədən yüzlərlə tibb işçilərini itirdi və xəstəliyin pik dövründə nə qədər tibbi yardıma ehtiyacı olan, boğularaq imdad diləyən insanlar gördük. Xəstəxanalarda çarpaya çatışmazlıqlarının, təcili yardım, həkim və digər tibb işçilərinin çatışmamasının şahidi olduq. Bunları unutmamalıyıq. Hansı fəaliyyət sahələrində karantin tətbiq edilməlidir? Bu məsələyə yanaşma belə olmalıdır. İnsanların çox sıx toplaşa biləcəyi, yoluxmanın artma ehtimalı olan və fəaliyyəti həyati vacib olmayan sahələrin bağlı qalması məqsədə uyğundur. Məsələn, iri ticarət mərkəzlərində satılan məhsullar hamısı demək olar ki, ayrı-ayrılıqda fəaliyyət göstərən ticarət obyektlərində də satılır. O ki, qaldı orada işləyən insanların maddi təminatı, bəli, birmənalı olaraq fəaliyyəti dayandırılan sahələrdə çalışan insanlara, dövlət və ya sahibkarlar tərəfindən onlara maddi yardım edilməlidir. Avtobuslardakı sıxlıqlar yoluxmanı artıra bilər. Ona görə də maska geyinilməsinə ciddi nəzarət edərək metronun açılması zəruridir məncə. Həftə sonu, ən azı 6-cı gün ictimai nəqliyyatın da açılması yaxşı olar. Çünki bir çox imkansız insanlar həftənin 7 günü işləmək məcburiyyətindədirlər. Tanınmış həkim toy və nişan şənliklərinin yalnız bir halda bərpa edilə biləcəyini deyib. Bütün hallarda nişanlı gənclər ailə qurmalı, nigaha girməlidirlər. Bu çox ciddi məsələdir. Demokratik göstəricilər aşağı düşə bilər. Ona görə də toy şənliyi oldu, olmadı. Nişanlı gənclər nigaha girməli və evlənməlidirlər. Ailə qursunlar, ton şənliyinə icazə veriləndə toylarını etsinlər. İndi məhdud sayda insan iştirakı ilə toy şənliyinə icazə verilsə, bunu nizamlamaq çox çətin olacaq. Daha çox insan toplaşacaq. Açıq havada maska geyinmək də hələ ki zəruridir məncə. Çünki bu qaydanın tətbiqindən sonra yoluxma xeyli azalıb. Son həftədən etibarən təhsil müəssisələrinin açılmasına başlanılıb. Bu təqdirə layiqdir. Eyni zamanda peyvəndlənmənin intensivliyini artırmaq lazımdır. Əgər 6 ay ərzində əhalinin təqribən 60% peyvəndlənərsə, bütün sahələrin fəaliyyəti bərpa edilə bilər.